Herkese selam. Bu videoda 9. sınıf buraxılış imtihanına hazırlaşan şagirdlerimiz için hazırladığım 2. sınav imtihanının suallarının izahlarını paylaşıram. 1. misal həqiqi ədədlər bölməsindəndir. 126 ədədinin natural bölənlərinin sayını tapın deyir. Bunun için 126 ədədini sadə bölüklərinə ayırırıq. Sadə bölükləri deməli 2, 126-nın ən kiçik sadə bölən 2-dir. 126-nın 2-yə böləndə 63. 63-ün ən kiçik sadə böləni 3-dür. 21, 21-ün ən kiçik sadə böləni 3-dür. 21-i 3-ə böləndə 7, 7 və 1. Deməli, 126 ədədinin sadə vurğulara ayrılış şəkli bu şəkildədir. 2 vur 3-ün kvadratı vurulsun 7 kimidir. Natural bölənlərin sayını tapmaq üçün qüvvətlərin üzərinə 1 əlavə edərək hasılı tapırıq. 2-nin qüvvəti 1-dir. 1 üstə gəl 1 vurulsun. 3-ün qüvvəti 2-dir. 2 üstə gəl 1. 7-nin də qüvvəti 1-dir. 1 üstə gəl 1. Bu da bərabərdir. 2 vur 3 vur 2. Eləyir. Doğru cavab 12. Deməli, 126 ədədinin natural bölənlərinin sayı 12 ədəddir. Doğru variant olur D variantı. İkinci suala baxırıq. İkinci sualda deyir ki, sadə vurğuları 2 və 3-dən ibarət olan ədədin 9 natural böləni var. Bu ədədi tapın. Deməli, hər hansı bir ədəd var, bilmirik hansı ədəddir. Amma sadə vurğuları 2 və 3-dən ibarətdir. Qüvvətlərini verməyib. Deyək ki, 2-nin qüvvəti alfa 1-dir. 3-ün də qüvvəti alfa 2-dir. Natural bölən 9 natural böləni var. Natural bölənlərin sayını verib də. Natural bölən necə tapılırdı? Qüvvətlərin üzərinə 1 əlavə edib hasili tapmaqla. Deməli, bu hasil 9-a bərabərdir. Bu hasil bu mötərizələrin hansı qiymətlərində 9 olar? Hansı natural qiymətlərində 9 olar? Hər ikisi 3 olarsa. Başqa bir natural ədəd yoxdur da hasil 9 eləyəsi. Bir də olmur da. Bir olsa, əgər biri 1, biri 3 olsa, daha doğrusu bu olmur. Biri 1, biri 9 olsa, deyək ki, onda alfa 1 0 olmalıdır. Alfa 1 0 olarsa bu 2 olmaz axı. 2-ci 0 1 deməkdir. Amma bizə deyir ki, sadə vurğuları 2-dən və 3-dən ibarətdir. Deməli, bu hal deyil. Yalnızca hər ikisi 3 olan halda. Onda alfa 1 plus 1 də bərabərdir 3-ə. Alfa 1-in qiyməti olur 2. Həmçinin alfa 2-nin də qiyməti bərabər olur 2-yə. Deməli, onda bizim ədədimiz hansı ədəddir? Bizim ədəd 2-nin kvadratı vurulsun 3-ün kvadratıdır. Bu da bərabərdir. 4 vur 9. Doğru cavab eləyir 36. Və Y variantı. Daha sonra baxaq 3-cü məsələyə. Nisbət tənasüb faiz bölməsinə aiddir. Deməli, burada verib ki, x böl 3 bərabərdir y böl 4. O da bərabərdir 4k olarsa, kökətdə 3x üstə gəl, kökətdə 4y ifadəsinin qiymətini tapın. Biz əvvəlcə verilən bizə bu bərabərlikdən x-in və y-in k-dan asılılığını yazaq. X bərabərdir nəyə? 3 vur 4k eləyir 12k. Y bərabərdir, 4 vur 4k eləyir 16k. Gətirib bu ifadədə yerinə qoysaq, x-in və y-in qiymətini alarıq. 3 vurulsun 12k eləyir 36k. Üstə gəl, 4 vurulsun 16k eləyir 64k. Bu da bərabərdir. Deməli, 36-dan kök 6 çıxır, kökətdə k qalır. 64-dən kök 8 çıxır, kökətdə k. Bu da eləyir. Deməli, bu da eləyir. Bu da bərabərdir 14 kökətdə k. Doğru variant olur B variantı. Daha sonra baxırıq digər suala. 0,2 ədədi. 0,10-da daha doğrusu 0,4-də 2 ədədi. 0,4-də 4 ədədinin neçə faizidir soruşur. Bunu tapmaq üçün 0,4-də 2-ni bölürük 0,4-də 4-ə və vururuq 100-ə. Görək neçə faizidir. 0,4-də 2 adi kəsirə çevirsən 9-da 2-dir. 0,4-də 4-də adi kəsirə çevirsən 9-da 4-dür. Olsun 100-ə. 9-lar ixtisar gedir. 2 ilə də 4 ixtisar gedir. Burada 1 qalır, burada 2. Olur 2-də 1 vur 100. 2 ilə də 100-ü ixtisar eləsək, cavab qalır 50%. Doğru variant olur. Deməli, Y variantı. Daha sonraki sual. Deməli, tam cəbri ifadələr bölməsindəndir növbəti sual. Veribdir A üstə gəl B cəmini 6.
A kubu, üstəgəl B kubunu da verib ki, 72'dir. AB hasilini soruşur. Muxtəsər vurma üsuluna görə A kubu plus B kubunu A plus B'nin gəlin aydın yazaq. A kubu plus B kubu bərabərdir. A plus B'nin kubu çıx 3AB A plus B. Bu şəkildə yazə bilərik. Bu bərabərliyi açsaq görərsiniz ki, elə A kubu plus B kubu qalır. Deməli, bu da bərabərdir. A üstə gəl B'nin qiymətini bilirik. 6'dır. Gətirib yerinə qoyuruq. Olur, 6'nın kubu. 6'nın kubu eləyir 216. Çıxılsın. 3AB vurulsun. Burada da 6'dır. A üstə gəl B'nin qiyməti. Vurulsun 6. Bərabərdir 72'ye. Buradan niyə 72'ye bərabərlədim? Gəlin aşağıdan yazaq. Axı A kubu plus B kubu 72'dir qiyməti. Onda biz yaza bilərik. 216 çıx. 36'ya bölündür. 18AB bərabərdir 72'ye. Burada mənfi 18AB bərabərdir. Daha doğrusu müsbət yazaq ilə cavabını yazaq. Deməli 18AB bərabərdir. 216'dan 72 çıxaq. Qalır 4. Daha sonra 4. 21'dən də 7 çıxırıq. Qalır 14, 144. Buradan da AB hasili bərabərdir. 144'ü bölürük 18'e. Neçə dəfə olur? 8 dəfə olsa elə. 8 dəfə. Aha, deməli AB hasili da bərabər olur 8'e. Bu şəkildə. Tam göstərək. Doğru cavab olur. Deməli C variantı. Daha sonra baxaq digər misala. Aha, ifadəsini sadələşdirin verib. A plus B'nin kvadratı çıxılsın. A çıxılsın B'nin kvadratı bölünsün. A B hasilə verilibdir. İndi bunu necə sadələşdirək? Elə müxtəsər vurma üsuluna görə sürəti açıda bilərik. Yəni, hər bir mürtəzənə ayrılıq da açıda bilərik. Və yaxud da A çıx B, A plus B kimi də yaza bilərik. Yəni, bunu bir A götürüb, bunu bir B götürsək, A kvadrat çıx B kvadratı kimi A çıx B, A plus B yaza bilərik. O şəkildə demək olar, hər birini ayrılıq da açıda bilərik. Gəlin, hər birini ilə ayrılıq da açıq. A kvadratı plus 2AB plus B kvadratı çıxılsın. A kvadratı üstə gəl yazıram, çünki qabaqda çıxma var. 2AB, indi çıx yazıram. B kvadratı. Bölünsün AB-yə. A kvadratdan çıxanda 0 verir, B kvadratdan çıxanda 0 verir və nəticədə qalır 4AB bölünsün AB asilinə. AB-lər də ixtisar gedir və doğru cavab qalır 4. Bu da olur, deməli, D variantı. Daha sonra baxaq digər suala. Aha, digər bölməmiz rasional ifadələr bölməsidir. Kəsiri ixtisar edin deyir. A, B'nin kvadratı plus A kubu çıx A kvadratı B verib. Məxrəcdə də veribdir. A kubu B plus B üstündə 4 verib. Deməli, surətdən A'nı mötəzə xaricinə çıxardıq. Nə qalır mötəzə içərisində? B kvadratı plus A kvadratı çıx AB qalır. Məxrəcdən də B-ni mötəzə xaricinə çıxarsaq nə qalır? A kubu plus B kubu qalır. İndi sürət hələ ki qalsın. A, B kvadratı plus A kvadratı çıx AB. Məxrəcdə də A kubu plus B-nu müxtəsər vurma üsuluna görə yazsaq A üstə gəl B. Burada da olur A kvadratı deməli çıx AB plus B kvadratı. İndi buradan baxın sürətdəki mötəzə ilə bu eynidir. İxtisar gedir və nəticədə cavab qalır A bölünsün. B-ni də vursaq mürtəziyə AB plus B kvadratı. Doğru cavab olur, deməli A variantı. Baxaq, nə digər suala? Digər sualımızda X üstə gəl Y böl X bərabərdir 2 verib və bizdən 3X kvadratı plus 4Y kvadratı bölünsün X kvadratının qiymətini soruşur. Buradan birinci verilən bərabərlikdən x üstə gəl y nəyə bərabərdir? 2 vurulsun x-a, 2x-a. Yəni, y buradan nəyə bərabərdir? 2x-dan x-ı çıxanda x-a. Onu da biz bu birisi tənlikdən y-lərin yerinə x qoysa, 3x kvadratı plus 4x kvadratı bölünsün x kvadratı alarıq. Sürətdə qalar 7x kvadratı bölünsün x kvadratı. X kvadratları ixtisar geçsə, doğru cavab qalar 7.
bu şekilde. Yani A variantı. Daha sonra baxaq digər suala irrasional ifadələr bölməsindəndir. Deyir, P sıfırdan kiçik olarsa, kökətdə P üstü 4, aha, çıxılsın P kvadratı, bölünsün P plus 1. Aha, P necə ədəddir? Mənfi ədəddir. P üstü 4'dür da, P'nin kvadratın kvadratı şəklində yazsa, bundan elə P kvadratı çıxır. P kvadratından isə modulda P çıxır, P mənfi olduğuna görə. Bölünsün P üstü gəl 1. Bərabərdir P kvadratı, aha, P kvadratı. P mənfi olduğuna görə modulda P'dən qarşıya mənfi ataraq çıxardırıq. O mənfi də bu mənfini üstə gəl eləyir. Üstə gəl P, bölünsün P üstə gəl 1. Sürətdə P'nin mötəzi xaricindən çıxartsaq P üstə gəl 1 böl P üstə gəl 1. P üstə gəl 1 ilə ixtisar gedir və doğru cavab qalır P. Yəni C variantı. Növbəti sual. Kökətdə A plus A bölünsün. A kökətdə A plus A veribdir. Sürətdə baxın, buradakı A'nın kökətdə A'nın kvadratı kimi yazsaq və kökətdə A'nın mötəzi xaricindən çıxarsaq, mötəzi içərisində 1 plus kökətdə A qalar. Məxrəcdən də A'nın mötəzi xaricindən çıxarsaq, kökətdə A plus 1 qalar. Kökətdə A plus 1 nə? Kökətdə A plus 1 ixtisar gedər və cavab qalar. Deməli, nə? Bununla da ixtisar bunu eləsək, burada qalar 1 böl kökətdə A. Doğru cavab olar C variantı. Daha sonra növbəti suala baxaq. Növbəti sual deməli bir dəyişənli tənliklər bölməsindəndir. Veribdir 3x² bərabərdir x plus 2. Mötərizəni açsa 3x² bərabərdir x² plus 2x. X² bu tərəfinə keçirsək deməli 2x² çıx 2x bərabərdir 0. 2x-i mötərizə xaricindən çıxartsaq burada x çıx 1 qalar bərabərdir 0. X buradan nəyə bərabərdir? 0-a. Bir də ayrı-ayrıqda 0-a bərabərlikdə. 2x də bərabərlik 0-a. X çıx 1-i də bərabərlik 0-a. Buradan x bərabərdir 0 alırıq. Buradan da x bərabərdir 1 alırıq. Deməli, tənliyin həlli 0 və 1-dir. Doğru cavab olur C variantı. Bu şəkildə növbəti sual. A-nın hansı qiymətində 3x bərabərdir 7a tənliyinin kökü müsbət olar deyir. X nəyə bərabərdir buradan? 7a böl 3-ə bərabərdir. Elə 7a böl 3'e beraberdir. İndi bu tənliyin kökünün müsbət olmağı üçün, yəni x'in müsbət qiymətləri almaq üçün a müsbət qiymətləri almalıdır. Onda a böyükdür 0 halında bu tənliyin kökü müsbət olar. Doğru variant olur. Deməli C variantı. Daha sonra növbəti sual 13-cü 2 dəyişənli tənliklər sistemi bölməsindən. Veribdir x plus y bərabərdir 3 verib. Burada da x kvadratı plus 2xy plus 2y'in kvadratı bərabərdir 18. Aha, tənliklər sisteminin y kvadratını tapın deyir. Burada birinci tənliyin hər tərəfini kvadrata yüksətsək, bu şəkildə bir tənliy alırıq. İkinci tənliy olduğu kimi qalsın hələ ki. Bərabərdir 18. İndi birinci tənliyi müxtəsər bölmə üsuluna görə açsaq x kvadratı plus 2xy plus y kvadratı bərabərdir 9 alırıq. İkinci tənliyində x kvadratı plus 2xy plus 2y kvadratını y kvadratı plus y kvadratı şəklində yazsaq. İndi baxın, bu ifadə, baxın bu ifadədir elə. Ona gətirib bunun yerində 9 yazıram. Alıram 9 üstə gəl y kvadratı bərabərdir 18-ə. Buradan da y kvadratı bərabərdir 18 çıx 9, 9-a bərabər olur. Doğru cavab deməli olur C variantı. Daha sonra növbəti suala baxaq. Növbəti sual 2 müsbət ədədin fərqi 8. Deyək ki x və y-də müsbət ədədlərimiz. X çıx y 8 bərabərdirsə hasili də 65-dir. Kiçik ədədi soruşur. Birinci tənlikdən x, y-dən əvəz eləsək, x bərabər 8 üstə gəl y olar. Gətirib bu ifadəni ikinci tənlikdə yerinə yazsaq bu şəkildə. Sonra müxtəsər vurma, daha doğrusu müxtəsər vurma yox, mürtəzəni açsaq, birinci olduğu kimi qalsın. İkinci də y kvadratı çıx, daha doğrusu üstə gəl 8 y, çıx 65, bərabər də 0. İndi bu tənlikdə diskriminant hesablayıb y-in qiymətini tapa bilərik. D1-lə eləsə, B-nin yarısının kvadratı.
80 yazı 4 kvadrat 16 üstə gəl 65. Bu da bərabərdir 81-ə. Buradan y bir bərabərdir. Mənfi 4 üstə gəl 81-dən kök 9 çıxır. 9 bərabərdir 5-ə. Y2-ni tapsaq, Y2 mənfi 4 çıx 9, mənfi 13-dür. Bu da o götürmürük. Nəyə görə? Çünki 2 müsbət ədədindir. Ona görə biz mənfi ədədi götürmürük. Yalnız müsbət ədədi. Onda Y-in qiyməti nə oldu? 5. X-in qiyməti nə olar? 8 üstə gəl Y idi axı. 8 üstə gəl 5 bərabərdir 13-ə. Kiçik ədədi soruşur bizdən. Kiçik ədəd 5-dir deməli. Doğru variant olur Y variantı. Daha sonra növbəti bölmədən rasional bərabərsizliklər bölməsindən də sual. Deməli, veribdir 2x plus 11, böyükdür 31-dən. Burada da verib 8x çıx 3, kiçikdir 6x plus 17. Hər iki bərabərsizliyi həll eləsək, birinci də 2x böyükdür 31-dən 11 çıxanda 20-dən. İkinci də 8x, 6x-ı keçirsək sol tərəfə 8x çıx 6x eləyir 2x, kiçikdir 17 plus 3, 20-dən. Buradan alırıq ki, x böyükdür 10-dan, x kiçikdir 10-dan. Elə bir ədəd var mı? Həm ondan böyük, həm ondan kiçik olsun. Xeyr, deməli, bu bərabərsizliyin həlli boş çoxluqdur. Doğru cavab olur Y variantı. Daha sonra növbəti sual, pi çıx 3 bölünsün, x çıx 1, kiçikdir 0. Bərabərsizliyini həll edin. Pi-nin qiyməti nədir? 3 tam 114-dür. Pi-nin qiymətini 3 tam 114 qoysaq, surətdən necə də dalarıq müsbət ədəd? 3 tam 114-dən 3-ü çıxanda müsbət ədəd alınır. Amma bizim nisbətimiz mənfidir. Deməli, onda məxrəcdəki ifadə mütləq mənfi ədəd olmalıdır. X kiçikdir 1-dən. Doğru cavab olur. Mənfi sonsuzluq 1. Yəni, D variantı. Daha sonra növbəti suala baxaq. Növbəti sual ədədi ardıcıllıq, ardıcıllığın limiti bölməsindəndir. Deməli, A2-ni verib mənfi 9, A3-ü verib mənfi 14. Silsilə fərqini soruşur. Deməli, A3 ədədi silsilədən söhbət gedir də. Ədədi silsilədə A3 nəyə bərabərdir? A2 plus D. Onda yerinə yazsaq, mənfi 14 bərabərdir, mənfi 9 üstə gəl D. Buradan da D bərabərdir, mənfi 14 üstə gəl 9, o da eləyir mənfi 5. Doğru cavab olur A variantı. Növbəti sual. B ilə də silsiləsində də B5-i verib 9, Q-nü verib 3, birinci ədə soruşur. Həndəsi silsilədə B5 bərabərdir, B1 vur, Q üstündə 4-də. Buradan B1 bərabərdir, B5 bölünsün, Q üstündə 4-də. B5-in qiyməti 9, Q-nün qiyməti 3-dürsə, 3 üstündə 4. Bu da eləyir, 1 bölünsün 3-ün kvadratı, bu da eləyir 9-dan 1. Doğru cavab olur, deməli, C variantı. Daha sonra növbəti suala baxaq. Növbəti sual funksiyalar və qrafiklər bölməsindəndir. Verib fx bərabərdir x kvadratı çıxılsın 3x plus q. F0-ı da verib ki, 1 olarsa f1-i soruşur. Aha, deməli, f0-ı verib 1. Onda f0 necədir? Yəni, x-in yerinə burada 0 qoyuruq da. Yazaq və q-nin qiymətini tapaq. Alarıq 0 çıx 0 üstə gəl Q bərabərdir 1-dirsə, Q-nün qiyməti nədir? 1-də. Onda fx funksiyamız olur bu şəkildə. X kvadratı çıx 3x plus 1. Bizdən indi f1-i tapmaq tələb olunur. X-in yerinə 1 qoyuruq. 1 çıx 3 plus 1. Bu da bərabərdir mənfi 1-ə. Doğru cavab olur, deməli, D variantı. Daha sonra növbəti sual. Funksiyanın təyin oblastını soruşur. Y bərabərdir 3 plus x bölünsün 3 çıx x. Təyin oblastı. Kök 6 ifadədir. Kökün 6 həmişə müsbət olmalıdır. Deməli, 3 plus x bunu hasil şəklində yazaq da ilə sıfırlarını tapmaq üçün. 3 plus x, 3 minus x, 0 belə yazaq da, sıfırdan böyük olmalıdır da, müsbət olmaq üçün. Amma bir şey yadda saxlayın ki, məxrəc 0 ola bilməz. Məxrəc nə vaxt 0 olur? X-in 3 qiymətində. X deməli 3 qiymətini ala bilməz. Bunu yadda saxlayaraq, burada sıfırları tapsaq, mənfi 3, 3-dür. İnterval çəksək, mənfi 3, 3. Burada da 3-dən böyük qiymətlərdə mənfi, mənfi 3 aralığında müsbət, mənfi 3-dən kiçik mənfi qiymət qoyub yoxluyuruq da. 3-dən böyük, məsələn, 4 qoyun,
Burada 4 koeffisient görürsünüz mənfədə də alınır, 5 koeffisient mənfədə də alınır. Amma mənfi 3-3 aralığında qiymət koeffisient müsbət alınır. Bu şəkildə yoxlayıb tapırsınız. Bizə hansı aralıq lazımdır? Müsbət. Müsbət aralıq da bu şəkildədir. Burada 0 ola bilər də. 0 ola bilər. Yəni, mənfi 3 ala bilər, amma 3 ala bilməz. Bayaq da dediyimiz kimi, nəyə görə? Çünki məxrəc 0 ola bilməz. Onda, deməli, doğru cavab olur. Baxaq. Y variantı. Yəni, mənfi 3, 3 olan variant. Bu da olur Y variantı. Daha sonra, baxaq 21-ci suala. Triqonometrik ifadələr bölməsindəndir sual. Sadələşdirim verib. 1 çıx sinüs alfa çıx kosinüs alfanın kvadratı bölünsün. 1 çıx 2 kosinüs kvadratı alfa verilibdir. İndi burada. Əvvəlcə yuxarıdakini müxtəsər format üstünə görə açsaq. Alarıq sinüs kvadratı alfa. Kosinüs kvadratı alfanı əvvəldə yazaq. Üstə gəl kosinüs kvadratı alfa çıxılsın. 2 sinüs alfa kosinüs alfa. 2 sinüs alfa, kosinüs alfa. Məxrəcdə deməli məxrəcdə neyiniyək? 1-in əvəzinə yaza bilərikmi ki, sinüs kvadratı alfa üstə gəl, kosinüs kvadratı alfa? Yaza bilərik deyə, çıxılsın 2 kosinüs kvadratı alfa. Bərabərdir. İndi surətdə nə qaldı? Bu 1 verdi bizə. Sinüs kvadratı alfa plus kosinüs kvadratı alfa 1 verdi. Onda mötərizəni də açsaq, 1 çıx 1, üstə gəl 2 sinüs kvadratı, daha doğrusu sinüs alfa, kosinüs alfa. Məxrəcdə nə olur? Deməli, məxrəcdə də məxrəcdə də qalır sinüs kvadratı alfa, kosinüs kvadratı alfa ilə 2 kosinüs kvadratı alfa çıxanda çıxılsın kosinüs kvadratı alfa. Bu da bərabərdir. Bu 0 verdi. Sürətdə qaldı. 2 sinüs alfa, kosinüs alfanın əvəzinə sinüs 2 alfa yaza bilərik. Sinüs kvadratı alfa çıx, kosinüs kvadratı alfa isə verir mənfi kosinüs 2 alfa. Belə bir düstur var da. Kosinüs 2 alfa bərabərdir. Kosinüs kvadratı alfa çıxılsın sinüs kvadratı alfaya. Oradan bu şəkildə bir əvəzləmə yaza bilərik. Bu da bərabərdir. Mənfi tangens 2 alfaya. Məsələn, doğru cavab olur. Deməli, A variantı. Bu şəkildə. Daha sonra, bu şəkildə. Daha sonra 22-ci suala baxırıq. 1 çıx kosinüs kvadratı alfa, 1 plus kotangens kvadratı alfa bərabərdir. 1 çıx kosinüs kvadratı alfanın yerində yaza bilərik sinüs kvadratı alfa. Vurulsun. 1 plus kotangens kvadratı alfanın yerində isə 1 bölünsün sinüs kvadratı alfa yaza bilərik. Bu əvəzləmələr var da, düsturlar var. Bunları da ixtisar eləsək. Doğru cavab qalar 1, yəni C variantı. Daha sonra növbəti məsələyə baxaq. Növbəti məsələ törəmə və onun tətbiqləri bölməsindəndir. Y bərabərdir. X çıx 1 bölünsün X. Funksiyasının törəməsini istəyir. Y-in törəməsini tapmalıyıq. X çıx 1 bölünsün X-in törəməsi. Bu da bərabərdir. A böl B-nin törəməsi. Düsturu necədir? A-nın törəməsi B çıxılsın. A, B-nin törəməsi bölünsün B kvadratı. İndi surətdə A-nın törəməsi B yazırıq. Çıxılsın A, B-nin törəməsi bölünsün B-nin kvadratı. Bərabərdir. İndi surətdə A-nın yerində x çıx 1 durur. X çıx 1-in törəməsi eləyir 1. 1-i də x-ə vuranda x çıxılsın. X-in törəməsi eləyir 1. Onu da vuranda x çıx 1-ə. Mötərizəni açsaq, x plus 1 qalır. Məxrəcdə x kvadratı. X kvadratlar, x çıx, x getdi, 0 verdi. 1 böl x kvadratı qaldı cavabda. Doğru cavab olur B variantı. Növbəti sual. Fx bərabərdir. 2x kvadratı plus x. F-in törəməsi x də bərabərdir 0. Tənliyini həll edim. Biz əvvəlcə f-in törəməsini x-i tapaq. F-in törəməsi x. Yəni, 2x kvadratı plus x-in törəməsini tapmalıyıq. Bu nədir? 4x plus 1. 4x plus 1-i də 0-a bərabər eləsək. Çünki burada 0-a bərabər deyir də. Buradan 4x bərabərdir mənfi 1. X də bərabərdir mənfi 4-də 1 almış olaraq. Doğru cavab olur A variantı. Daha sonra
Növbəti suala baxaq. 25-ci sual. Əsas həndəsi fiqurlar çevrə bölməsinə aiddir. Deyir, uyğun tərəfləri paralel olan bucaqların fərqi 50 dərəcədir. Böyük bucağı tapın. Deməli, deyək ki, bir bucaq alfadır, bir bucaq betadır. Alfa çıx, beta bərabərdir, 50 dərəcə verib. Uyğun tərəfləri paralel olan bucaqlar ya bir-birinə bərabərdir, ya da cəmi 180 dərəcədir. Bir-birinə bərabər olsaydı, aydın məsələdir ki, fərq 50 ola bilməzdi, fərq 0 olardı. Deməli, cəmini 180 dərəcə götürürük. Bu da bərabərdir. Tərəf-tərəfə toplasaq, 2 alfa bərabərdir, betaları toplayanda 0 verdi. 230 dərəcə. Buradan alfa bərabərdir 115 dərəcə. Alfanın qiymətini tapdıq ki, alfa 115 dərəcədir. Böyük bucağı soruşur bizdən. Betanı da tapaq. Betta nədir? 180 dərəcə çıxınsın 115 dərəcə. Bu da bərabərdir 65 dərəcə. Bizdən böyük bucağı soruşur. Deməli, elə 115 dərəcədir. Doğru cavab olur Y variantı. Növbəti sual. Uyğun tərəfləri perpendikulyar olan bucaqlardan biri digərindən 12 dərəcə kiçikdir. Bu bucaqlardan kiçiyini tapın. Yenə də alfa çıx biri digərindən 12 dərəcə kiçikdirsə, alfa çıx beta fərqi 12 dərəcə eləməlidir. Bunların da cəmi 180 dərəcədir. Yenə tərəf-tərəfə toplasaq, 2 alfa bərabərdir 192 dərəcə, alfa bərabərdir 96 dərəcə. Bu bucaqlardan kiçiyini soruşur bizdən. Bucaqlardan kiçiyi betdan tapaq. 180 dərəcə çıxılsın 96 dərəcə. Bu da bərabərdir. Deməli 84 dərəcəyə. Kiçik bucaq ilə 84 dərəcədir. Doğru cavab olur. Deməli D variantı. Daha sonra növbəti suala baxaq. Üç bucaqlar bölməsinə aiddir. Düz bucaqla üç bucağın düz bucaq təpəsindən çəkilmiş hündürlüyü. Yəni düz bucaqlı üç bucaq çəkək. Deyək ki, bu düz bucaqlı üç bucaqdır. Aha. Düz bucaq təpəsindən çəkilmiş hündürlük betonuzdan ayırdığı parçalar 2 kökətdə 2 və 3 kökətdə 2 sm-dir. Bu hündürlüyün uzunluğunu soruşur. Biz bilirik ki, düz bucaqlı üç bucaqda düz bucaq təpəsindən çəkilmiş hündürlüyün kvadratı bərabərdir hipotenuzdan ayırdığı hissələrin hasilinə. Baxın bu şəkildə. Buradan h kvadratı bərabər olur, deməli 6, 12. H da bərabər olur kökətdə 12. Bu da bərabərdir 2 kökətdə 3 santimetr. Doğru cavab olur deməli A variantı. Növbəti sual. Deyir tərəfləri 9 santimetr, 11 santimetr və 14 santimetr olan 3 bucağın. Bir dənə 3 bucaq götürürük. Tərəfləri deməli kiçik götürək də 9, 11, 14. Təxminən çəkdik. Bunların orta nöqtələrin birləşdirib. Və burada alınan fiqurun perimetrini, yəni bunun perimetrini istəyir. Bunun perimetri, bu orta nöqtələrini birləşdirirsə, bunlar orta xəttlərdir deməli. Orta xəttlərdirsə, deməli, oturacaqların yerindəki, yəni paralel olduğu tərəflərin yarısıdır. Məsələn, bu tərəfin uzunluğu 9-un yarısıdır, bu tərəfin uzunluğu 11-in yarısıdır, bu tərəfin uzunluğu 14-ün yarısıdır. Və onda perimetri deməli olur 11 üstə gəl, 14 üstə gəl, 9-un yarısı. Cəm edir 25, 34, 17 santimetr. Doğru cavab olur. Deməli, Y variantı. Daha sonra 4 bucaqlar və çox bucaqlar bölməsindəndir. Növbəti sual. Deyir, rombun tərəfi 10 santimetr. Diagonallardan biri isə 16-dır. O biri diagonal soruşur. Tərəf 10 santimetr. Diagonallardan birini 16 verir. Biz bilirik ki, rombda belə bir düstü var. D1-in kvadratı. Plus D2-nin kvadratı bərabərdir 4A kvadratına. D1-in kvadratı, D1-i verib kvadratı 256 üstə gəl, D2-nin kvadratı bərabərdir. 4 vursun, A-nı da 10 verib kvadratı 100. Buradan D2-nin kvadratı bərabərdir 400-dən çıxırıq 256-na. Deməli, 4, 144, buradan da D2 bərabər olur, deməli, 12. Doğru cavab olur, 12 santimetr. Yəni, A variantı. Daha sonra növbəti sual. Bir paraleloqram verib A, B, C, D. Və A, O, B paraleloqramında bu şəkildə göstərək. Şəkil deməli bu şəkildədir. Bu diagonalların kəsişmə nöqtəsidir o. Buradır. A, O, B. A, O, B. Bu bucağı verib 65 dərəcə. A, C, B. Bu bucağı verib 40 dərəcə.
Ve ADO bucağını tapın deyir. ADO. Aha, bu bucağı soruşur bizden. İndi, baxın, paralel düz xətlər arasından keçirilmiş hər hansı bir düz xəttdir bu. Bu da çarpaz bucaqlardır. Əgər bu bucaq 40 dərəcədirsə, bu bucaq da 40 dərəcədir. Bu da bir alfa götürsək, biz bilirik ki, alfa ilə 40-ın cəmi nəyə bərabər olmalıdır? Baxın, bu 65-ə. Alfa plus 40 dərəcə bərabərdir 65 dərəcə. Buradan da alfa bərabərdir 25 dərəcə. Doğru cavab olur Y variantı. Buradan bu bucağı da tapıb, üç bucaqların, daxil bucaqların cəmi 180 dərəcə kimi eləmək mümkün idi. Daha sonra 31-ci sual. Mənfi 5, mənfi 2 nöqtəsindən OX oxuna nəzərən simmetrik olan nöqtənin koordinatlarını tapın. OX oxuna nəzərən simmetrikdirsə, burada Y'in işarəsi əksinə dəyişir, X'in işarəsi olduğu kimi qalır. B, məsələn, simmetrik olan nöqtəmiz B1 olsun. X dəyişmir, Y'in qiyməti əksinə dəyişir. Mənfi 2 isə müsbət 2 olur. Doğru cavab deməli olur D variantı. 32-ci məsələdə də S 2, 6 nöqtəsi verib. Koordinat başlanıca nəzərən simmetrik olan nöqtənin koordinatlarını istəyir. Koordinat başlanıca nəzərən simmetrik olan nöqtədə isə həm x-in işarəsi dəyişir, həm y-in işarəsi əksinə dəyişir. 2 isə mənfi 2 olur, 6 isə mənfi 6. Doğru cavab olur Y variantı. Daha sonra 33-cü məsələdə. Düz bucaqlının tərəflərini verib 2 və 3 ədədlərinə mütənasib olub, perimetri 40-dır deyir. Deməli, perimetrini 40 verib, tərəflərinin nisbətini isə 2 və böl 3 kimi verib. Deməli, onda düz bucaqlının enini 1K mütənasib bir əmsal götürsək 2K, uzunluğunu isə 3K qeyd edə bilərik. Onda perimetri olur 2, vurulsun 2K üstə gəlir 3K, bərabərdir 40-a. Buradan 2K'nın üstü 3K gəlində 5K bərabərdir 40 bölü 2, 20-yə. K da bərabərdir 4-də. K'nı tapdıqsa düz bucağının tərəflərini tapa bilərik. Deməli, bu düz bucağının tərəfləri 2 vur 4, eni 8, uzunluğu isə 3 vur 4, 12-dir. Sahəni soruşur. 8 vur 12 bərabərdir 96 cm kvadratına. Doğru cavab olur. Deməli, Y variantı. Növbəti sual. Düz bucaqlı üç bucağın düz bucaq təpəsindən çəkilmiş hündürlüyü hipotenuzunu 3 və 12 cm hissələrə bölüb bu üç bucağın sahəsini soruşur. Deməli, düz bucaqlı üç bucaqdır. Düz bucaq təpəsindən çəkilmiş hündürlük. Hipotenuzu 3 və 12 cm hissələrə bölür. Bayaq da buna aid elədik. H kvadratı bərabərdir. Deməli, 3 və 12. H da buradan bərabərdir. H kvadratı bərabərdir 36-ya. H da bərabərdir 6-ya. Düz bucaqlı üç bucağın sahə düsturu hündürlüyü vurulsun. Deməli, belə deyək də, 2 hipotenuzunu bir S ilə işarə eləsək, SH bölü 2-də. S neçədir? 3 üstə gəl 12, 15 vurulsun. Hündürlüyü 6 bölü 2 bərabərdir. İxtisar eləsək 3, 15-i də 3-ə vuranda 45 cm kvadratına. Doğru cavab olur, deməli, S variantı. Bu da deməli, ikinci sınaqdan sonuncu sual idi. İndi bütün sualların doğru cavablarını göstərəcəm. Bu da sınaq 2-də bütün məsələlərin doğru cavabları. Bu sınağımız da bu qədər. İnşallah sorğu paylaşacağım və o sorğuda kim neçə doğru cavab verib, yəni göstərə bilərsiniz.